Salamlar, vaxtınız xeyir olsun. Avtoidman verilişinin izləyiciləri və avtomobil həvəskarları. Bugünkü verilişimizin mövzusu mühərriklərdə dişli qayış, yəni iç remenlərdən bəhs edəcəyik. Bundan əvvəlki verilişlərimizdə də bu barədə biz sizə söhbət açmışdıq. Gündəlik bizə yaxınlaşan avtomobillərin problemləri və bunları labud edir ki, biz bu mövzuda yenidən bəhs edək. Nəyə görə yenidən bəhs edək? Çünki çox zaman avtomobillər yaxınlaşır ya mühərrik problemlərindən və yaxud da dişli qayışı dəyişəndən sonra yaranan problemlərlə və nəticədə biz aşkar edirik ki, həmən bu problem müştərinin hər hansı bir servisdə və yaxud da hər hansı bir ustanın yanında bu dişli qayışı dəyişəndən sonra baş verir. İlk olaraq mən qısa olaraq dişli qayış haqqında sizə yenə də məlumat verim. Dişli qayış nədir və hansı hallarda dişli qayış dəyişilməlidir? Sürücülər arasında buna iç remen də deyilir. Hal-hazırda əlimdə tutduğum həmən bu dişli qayış Ford Fusion 1.5 mühərrikə, 1.6 mühərrikə aid olan dişli qayışlardan ibarətdir. Ford Fusionlarda qeyd edim ki, iki motorlarda dişli qayışdan təmin olunmayıb, dəmir seplə, titan materiallı seplə təmin olunub. Bu dişli qayış nə zaman dəyişilməlidir? Sürücü nə zaman bu dişli qayışı dəyişməlidir? Onunla bağlı sizə qısa olaraq məlumat vermək istəyirəm. Məsəl üçün Ford Fusionlarda avtomobilin üzərinə qoyulan dişli qayış zavod tövsiyə edir ki, 7 il müddətində və yaxud da ki, 150 min kilometrdən sonra dəyişilsin. Və 150 min kilometrdən sonra dəyişəndən sonra üzərinə qoyulan dişli qayış 50 min kilometr və yaxud da 70 min kilometr müddətində zəmanət verilməlidir və 50 min, 70 min kilometrdən bir dəyişilməlidir. İlk olaraq məhsulun orijinal olunması, yəni keyfiyyətli məhsulun olmasına fikir vermək lazımdır. Çünki həmən bu kiçik bir ehtiyat səsimi görünsə də, dişli qayış sıradan çıxarkən avtomobildə böyük bir problemlərə gətirib çıxarda bilir. Yəni, 800 min, 1200 manat civarında bir ziyana düşmüş ola bilərsiniz. Ona görə də tövsiyə olunur ki, bunların orijinalından istifadə olunsun. Hər hansı bir servislər dəyişiləndə yazılı şəkildə zəmanət əldə olunsun. Çünki yazılı şəkildə siz zəmanət əldə elədikdə, həmən o servis məsuliyyəti üzərinə götürür. Bu belə. Yəni, mən bunu qısa olaraq sizə məlumat verdim, amma burada bir diqqət olunmalı bir məqam var. Hal-hazırda demək olar ki, verilişimizin mövzusu, əsas mövzusu ondan ibarətdir. Yəni, bu mövzunu açmaqda məqsədim də o idi. Nədir bu mövzu? Bildiyim hal-hazırda əlimdə tutduğum bu ehtiyat hissəsi sürücülər arasında şkif adlanır. Yəni, valın boynuna bağlanır və remen də bu hissəyə keçir. Nədir bu şkif? Şkifin üzərində, gördüyünüz kimi burada maqnit olur. Burada maqnit olur və bu maqnitin işi də saymaqdır. Hal-hazırda işlənmiş, sıradan çıxmış və əlimdə yeni maqnit var. Yəni, yeni şkif var. Bunlardan məsəl üçün, hal-hazırda ikisi var. Bunlar ikisi də işlənmişdir. Bu işlənmişlərdən biri, yəni ikinci əl olan biri sıradan çıxıb. Sıradan çıxarkən hansı əlamətlərdən müşahidə olunur? Siz bunu sizin ustanız təyin eləməlidir. Yəni, remen söküləndə, dəyişiləndə, yəni dişli qayış dəyişiləndə həmən buna da fikir verilməlidir. Bunun maqnit hissəsinə baxılmalıdır və maqnit hissəsində müəyyən çatlar, qırıqlar və yaxud da əyriliklər, şübhə doğuran məqam varsa, həmən o şkifi istifadə eləmək olmaz. Amma bəzən də olur ki, düzgün sürücülər arasında buna zajqaniya deyilir. Düzgün zajqaniya qurulmayanda şkifi özü sıradan çıxır. Və görürsünüz ki, siz remen dəyişirsiniz. Remen dəyişəndən sonra mühərrik səsli işləyir və yaxud da benzin sərfiyyatı artır və yaxud da ki, sakit vəziyyətdə mühərrikin, yəni yerində olan vəziyyətdə, avtomobil hərəkətdə olmayan vəziyyətdə titrəmələr olur. Ondan əlavə də mühərrikdə qaza basdıqda sürət artımında problemlər yaranır. Yəni, sürət çox zəif artır, yəni avtomobilin çəkimi ilə bağlı problem yaşar. Yəni, avtomobilin mühərriki qeyri-stabil işləyir. Bu da sonra yaxınlaşır, sürücü bizə də olur ki, yaxınlaşır ki, belə bir problem oldu. Biz onu diaqnostik edəndə görürük ki, həmən o dişli qayışın, yəni zajqaniya deyilən bir problem var. Həmən o zajqaniyanın problemini göstərir. Orada bir əlamət də var, kollektorin təzyiqi. Biz zajqaniya diaqnostik edən vaxtı müşahidə edirik ki, həmən o kollektorin təzyiqi, məsəl üçün, mən sizə qeyd edeyim, Ford Fusionlarda 45-dən yuxarı olmamalıdır. Amma 45-dən yuxarı kollektorin təzyiqini göstərir və bu nəticə etibarilə o deməkdir ki, həmən o avtomobildə zajqaniya ilə bağlı problem var. Biz ilk olaraq açırıq, baxırıq remenə. Baxırıq, görürük ki, düzgün zajqaniya qaydasındadır, yoxsa yox. Əgər zajqaniya qaydasındadırsa, ondan sonra biz həmən bu şkif adlanan bir hissəyə fikir veririk. Əgər şkifdə problem varsa, bu deməkdir ki, zajqaniya sıradan çıxaran, yəni remeni sıradan çıxaran səbəb həmən budur. Hal-hazırda əlimdə bir hissə göstərəcəm. Bu da nədir? Biz necə təyin edə bilərsiniz? Bəzən olur ki, həmən o
şkifin üzərindəki maqnitdə gözlə görünəcək bir problem görsənmir. Yəni baxırsınız, müşahidə edirsiniz, görürsünüz ki, burada heç bir problem yoxdur. Amma onu gözlə görünməyəndə onun xüsusi vasitələr var ki, həmin o vasitələrlə, məsəl üçün hal-hazırda əlimdə göstərdiyim bu vasitələ biz üzərinə tutduqda burada onun qırılma nöqtəsi, haradakı qırığı var, haradakı çatı var, onlar bir-bir göstərir. Yəni bunu müşahidə etmək üçün bundan istifadə ederseniz, məsəl üçün bu gördüyünüz hissədə görürsünüz, indi kamera göstərsəsə çəkiliş biraz çox xırda görsənir, amma göstərə bilsək, görərsiniz ki, bu hissədə qırıq var, yəni bu demək ki, bu həmən bu şkif yararsızdır. Amma bu yeni şkifdir. Yeni şkif bazarda çox müddət yoxdur. Hal-hazırda servisimizdə mövcuddur, orijinal şkiflərdir. Bunun üzərində qoyduqda isə görürsünüz, bütün hər biri nöqtə və nöqtə hər biri görsənir və burada heç bir qırıq, çatdan söhbət edə bilməz. Bunu da rahatçılıqla qoyub istifadə edə bilərsiniz. Yəni, bu məqamı sizə çatdırmaqda məqsədim o idi ki, dişli qayışı siz gedirsiniz, dəyişirsiniz, istəmirsiniz avtomobiliniz vaxtından tez sıradan çıxsın, qorxursunuz. Çünki demək olar ki, bütün sürücülər qorxulu yer odur ki, bu içrəmənlə vaxtını dəyişdirmək lazımdır. Bunu demək olar ki, bütün sürücülər, həm cavan nəsil, həm yaşlı nəsil bilir. Amma dəyişdirdikdən sonra da belə hallarla qarşılaşırsınız. Ona görə də fərqi yoxdur. Hər hansı bir servisdə dəyişdirdikdə siz ustanıza da bunu tövsiyə eləyin ki, baxsın. Yəni, şkifin özündə problem var, yoxdur və yaxud da ki, dəyişəndən sonra gələcəkdə o problem yarada bilər, yoxsa yox. Burada ola bilər, biz ustaları da qınamayaq, ola bilər ki, şkifin özünün də fırlandıqca, yəni dövrüdür, zamanıdır, vaxtıdır çatıb, amma remen dəyişirsiniz, üst-üstə düşür, həmən vaxta təsadüf edir, belə hallar da mövcuddur. Olur ki, mühərrikin alt hissəsində də müəyyən daş qırıntıları filan dəyir həmən bu şkif hissəyə, o da sıradan çıxarda bilər. Zaşitnik kimi adlandırayım, mühərrikin qoruyucusu hissəsi olur alt hissəsində, onu da zədələnibsə, sıradan çıxıbsa yerinə taxdırın ki, həmən o təhlükə ilə də üzləşməyəsiniz. Düşünürəm, bu verdiyimiz məlumatlar sizin üçün faydalı oldu. Ünvanımız NZS qəsəbəsi, Ford Plus servis, Xəzər televiziyasının yanı.